Birləşmiş Ştatların Suriyada hərbi mövcudluğunun hüquqi əsası yoxdur. Suriya Hərbi Prokurorluğundan verilən bəyanatda belə deyilir. Prokurorluğun rəsmisi bildirib ki, Vaşinqton Suriyanın milli birliyini və ərazi bütövlüyünü kobud şəkildə pozur. Bundan başqa Birləşmiş Ştatların bölgədəki ekstremist qruplaşmalarla birbaşa əlaqəsinin olduğu, hətta Suriyada həyata keçirilən terror hücumlarının arxasında Ağ Evin dayandığını iddia edib. Birləşmiş Ştatların Suriya, İordaniya və İraq sərhədi yaxınlığında Əl-Tənifdə qanunsuz hərbi bazası var. Ekstremist qruplaşmaların üzvlərinin bu bazadakı hərbi personaldan təlim aldığına dair əsaslı dəlillər var. Eyni zamanda qruplaşma üzvlərinin bazaya azad girişinə icazə verilib. Həmin qruplaşmaların Suriyada hücumlar həyata keçirmək üçün bu bazadan istifadə etdiyinə dair də sübutlar var. Ən sonuncusu, hərbi konvoya edilən hücumdur. Amerikalı qoşunların Suriyada mövcudluğuna nə hökumətimiz, nə də BMT-nin Təhlükəsizlik Şurası icazə verib. Bunu yalnız qanunsuz işğal kimi təsvir etmək olar.